Şimal bölgesinde de istehlakçıların elektrik enerjisiyle təchizatında evveler qeyd alınan qısa fasiteler tam aradan kaldırılıb. Elektrik enerjisinin abonentlere daha keyfiyyatlı verilmesini təmin etmək için tikinti quraşdırma işleri hazırda da devam etdirilir. Əməkdaşımız Quba ve Xaçmazda olub görülən işlerle maraqlanıb. İzleyelim. İşığın sönməsi yoxdur, daimidir. Yəni 220 volt gərginlik lazımdır da bütün mexanizmlərin işləməsi üçün. O tam ölçüsündədir də. Əvvəl 150-170 olursa, indi 220 tam ala bilirik və cihazlar da normal işləyir. Ağalar Babayevlə yanaşı, Xaçmaz rayonu üzrə digər 45 min abonentin elektrik enerjisi ilə təchizatını yaxşılaşdırmaq üçün yüksək gərginlikli elektrik xətləri yenilənib. Rayon mərkəzi, o cümlədən iri yaşayış məntəqələrində elektrik təsərrüfatı təzələnib. Hazırda 61-ci məhəllə adlanan yaşayış sahəsində və Maksud kənd kəndində də yenidən qurma işləri aparılır. Rayonun 39-cu məhəllə deyilən yaşayış massivində, həmçinin Arzu qəsəbəsində, eləcə də Müşkür və Müşvik kəndlərində isə abonentlərin dayanıqlı elektrik enerjisi ilə təchizatı tam həllini tapıb. Belə ki, həmin yaşayış məntəqələrində yeni güc mərkəzləri yaradılıb. Buradakı elektrik şəbəkəsi özünü daşıyan izolyasiyalı naqil tipli kabellərlə əvəzlənib. Həqiqətən qısa bir müddətdə, az bir müddətdə bu böyüklükdə kəndin bütün elektrik sistemləri dəyişildi. Kabelləşmə getdi. 2-3 dənə köhnə transformatorun yerinə 6 dənə təzə sistemdə, təzə formada, yəni tam hal-hazır ki, bugünkü gündə standartlara uyğun olan transformatorlar qoyulub, işıqlarımız kabelləşib. Heç bir küləyin, yağışın hal-hazırda bu dəqiqə kənd camaatına heç bir ziyanlığı yoxdur. Qonşu Quba rayonunda da elektrik enerjisi ilə təminatda müsbətə doğru dəyişiklik olunub. Enerji sisteminin dayanıqlığını artırmaq üçün yeni transformator məntəqələri qurulub. O cümlədən məhəllələrdə kabelləşmə işləri aparılıb. İstismara yararsız 400-dən artıq dayaq da yeniləri ilə əvəzlənib. İstər yaşadığımız küçədə, istər rayonu ərazisində kabelləşdirmə işi aparılmış və bunun da müsbət nəticələri özünü göstərir. Evdəki cihazlarımız hamısı normal işləyir. Lazım olanda işıq sönən momentdə də növbətçi monitorlar təcili gəlib bu maniyələri aradan götürürlər. Bütün bunlarla yanaşı küçə və prospektlərin işıqlanması ilə bağlı da tədbirlər davam etdirilir. Artıq mərkəzi küçələrdə işlər sona çatdırılıb və nəticə olaraq gördüyünüz kimi Quba rayonunun bəzi küçələri gündüzləri kimi işıqlıdır. Elnur Teymurov, Elçin Qəmbərov, Günay Bunyazadə, Kazım Quliyev, Xəbərlər.